Andorra rəsmi dili Katalonca olan tək ölkədir. Andorra cənub-qərbi Avropada yerləşən və dənizə çıxışı olmayan bir ölkədir. Şimalda Fransa, cənubunda isə İspaniya ilə qonşu olan Andorra 80 min əhalisi ilə dünyanın ən kiçik 11-ci, ərazi olaraq isə dünyanın ən kiçik 16-cı ölkəsidir. Andorra olduqca maraqlı özəlliklərə sahibdir. Ölkənin bir tərəfindən o biri tərəfinə ən uzaq məsafə 40 kilometrdir. Ölkə dağlıq olduğu üçün binaların böyük bir hissəsi vadilərin dibində inşa edilib. Şəhər turistlərin marağını çəkə biləcək təbii və bəşəri bir çox gözəlliyə sahibdir. Ən çox da paytaxt La Vella hər kəsin bəyəndiyi çox gözəl bir şəhərdir. Bir dövlət kimi Andorranın yaranma tarixi çox maraqlıdır. Ölkə haqqında ilk məlumatlar 805-ci ilə istinad edir. Orta əsrlərdə İspan və Fransız feodallardan öz müstəqilliyini qoruyan çoban qəbilələri burada yaşamağa başlamışlar. Bu ərazilər üstündə İspan və Fransız feodallarının rəqabəti 100 illərlə davam etmişdi. 1278-ci ildən başlayaraq Andorra fasilələrlə İspaniya və Fransanın ikili nəzarəti altına girir. Ancaq 1278-1288-ci illərdə İspaniya və Fransa bu ölkəni bölüşdürmək aktını imzalayır. Bu ikili asılılıq indi simbolik xarakter daşıyır. Hər ölkə Fransaya 960 frank, İspaniya isə 460 avro simbolik vergi ödəyir. Andorranın daimi ordusu yoxdur, lakin İspaniya və Fransa ilə müdafiə müqavilələri imzalamışdır. Ölkənin kiçik könüllü ordusu var və bu ordu ancaq mərasimlərdə iştirak etmək üçün fəaliyyət göstərir. Andorrada həyat səviyyəsi yaxşı olduğuna görə bura qonşu dövlətlərdən axınların sayı ilbəil artmaqdadır. Yerli qanunlara əsasən əsl Andorralı o şəxslər hesab olunur ki, onların ata-babaları bu torpaqlarda 3 nəsildən az yaşamasınlar. Əslində yerli Andorralılar İspaniyanın Katalon əyalətindən gəlmiş əkinçilər və çobanların nəsillərindəndir. Təbii artıma görə Andorra Qərbi Avropa dövlətləri içərisində birinci yeri tutur. Andorrada yaşayanların həyat tərzi yüksək hesab oluna bilər. Andorrada 14 yaşına qədər olanlar mütləq ibtidai təhsil almalıdırlar. İbtidai təhsil pulsuz və məcburidir. Ölkədə yaşayanların yarıdan çoxu şəhərlərdə məskunlaşıb. Andorranın əhalisinin 99% katoliklərdir. Andorranın öz hava limanı və qatar stansiyası olmadığından ölkəyə çatmaq üçün İspaniya və Fransanın ən yaxın iri şəhərlərinə, Barcelona ya da Tuluza'ya təyyarə ilə getmək lazımdır və oradan da Andorranın paytaxtına avtobusla getmək olar. Paytaxt Bakıdan Andorraya təyyarə ilə 5 saat 42 dəqiqəyə çatmaq mümkündür. Ölkə haqqında maraqlı məlumat Andorranın heç vaxtı öz valyutasına sahib olmamasıdır. Andorra ilk dəfə İspan pesotasından sonra Fransız frankını rəsmi valyuta kimi qəbul etdi. Hazırda ölkə avronu rəsmi valyuta kimi istifadə edir. Ancaq texniki cəhətdən ölkə avrozonanın bir hissəsi deyil. Ölkədə milli bank belə yoxdur. Bundan əlavə Andorra dünyada yeganə hökumət yönlü knyazlığa malik ölkədir. Bu o deməkdir ki, idarədə səs vermək hüququ olan iki şahzadə var. Andorra haqqında diqqət çəkən başqa bir maraqlı məlumat isə dünyada rəsmi dili Katalan olan yeganə ölkə olmasıdır.
Andorra coğrafi baxımdan strateji əhəmiyyət daşımır. Ölkənin əhəmiyyətli yeraltı sərvətləri yoxdur. Andorranın mərkəzi Andorra La Vella Avropanın ən yüksək paytaxtı adına sahibdir. Sahib olduğu bir çox gözəllik Andorranı adam başına düşən dünyada ən çox turistin olduğu ölkəyə çevirir. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanala abunə olub dəstək də ola bilərsiniz.